Salam, yeni ilin mübarək. Sənə ən xoş arzularımı bildirirəm. Bəs sən necə? Yaxınlarını zəng eləyib təbrik etmisən? Xeyr, axı yeni ilə hələ çox var. Elə indi zəng edib, hamını təbrik etməyə başla. Yeni ildə yaxınlarınla daha çox ünsiyyətdə ol. Nar Mobile'dan yeni il kampaniyası. Dekabrda mobil rabitəyə çəkdiyiniz bütün xərcləri Nar Mobile gələn ildə sizə hədiyə olaraq qaytaracaq. Nar Mobile, yeni iliniz mübarək.